Fena mülkündə şahəm, fena mülkündə şahəm, təxt bir tacə ehtiyacım yox, firavan dövlətəm, bavcu xəracə ehtiyacım yox. Mənət dersən sənə təhsil mal etməkdə verirəm dərs, mənət dersən sənə təhsil mal etməkdə verirəm dərs. Ulan, fəqrim mənim fəqrimdir qacə, ehtiyacım yox. Verib tək hacətim vəslin, məni qoymaz o il hacət. Verib tək hacətim vəslin, məni qoymaz o bir hacət ki, onun tək söyləyəm, hiç ehtiyaca ehtiyacım yox. Qarı dünya demə yox, qarı dünya demə yox, üç təlaq vermiş sənə hər ər. Mənə gəlmə, səninlə izdivaca ehtiyacım yox. Küxən dərdim mi ariç, həb unutdurmaqda yengi dərd. Nə bu qayğı, mənim kim bir iraca ehtiyacım yox. Bu bazari sözün bir qədri dürrüm üçün xəridari, deyil sərrafa gələr, böylə rəvaca ehtiyacım yox. Deyil sərrafa gələr, böylə rəvaca ehtiyacım yox. Maşallah. Allah razı olsun. Əhsən.